Mən Rəşad Məmmədov, Xocalı sakini. 1992-ci il fevralın 25-ində 26-sına keçən gecə 5-6 radələrindən Xocalıya atəş açmağa başladılar. Ancaq biz elə bilirdik ki, həmişə kimi elə alazanlar, raketlər atacaqlar, sonra sakitləşəcəklər. Bu dəfə elə olmadı. Bütün qohum əqraba da yığışmışdılar, bizdədilər. Saat 9 radələri olardı. Zakir əmi gəlib xəbər verəndən sonra ki, kəndin yarısına erməni girib, bütün qohum, əqraba, qonşu evdən bir dənə çöp deyərdim ki, götürə bilmədi. Atam bizi çaydan keçirdi. Meşədə səhərə kimi yol gəldi, üzü Ağdam istiqamətinə. Qaranlıq idi hər yer. Atam dili mən itirmişdim. Qoşulub camaata biraz qabağa getmişdim. Əsgəran tərəfdə bir dənə firma deməli var idi, onun işıq lampiskası yanırdı. Mənim gözümdə o qədər böyüdü ki, elə bildim ki, yenə raket gəlir alazan. Orada başladım qışqırmağa ki, raket gəlir, raket gəlir. Onda Zamin, Allah rəhmət eləsin, məni tutdu, orada məni sakitləşdirdi ki, yox. Çünki cəmaat o qədər sakit gedirdi ki, erməni xəbər tutmasın ki, insanlar gedir. Gəldik, çatdıq Ağdam, Şelli kəndinə, erməni postunu biz keçməliydik. Orada güllə borana tutdular bizi. 8 nəfəri mənim yanımda öldürdülər. Həmin vaxtı mənim əmmin yoldaşı, bibim şəhid oldu. Xalamın yoldaşı şəhid oldu. Atamın dayısı şəhid oldu. Dayısı oğlu hələ də əsirdi. Ailəsi də şəhid oldu. Mənə elə gəlir ki, şəhidlərimizin ruhu şaddır. Çünki Qarabağımız bugün bizdədir. Allahın köməkliyi ilə, tezliklə Xocalımıza da qovuşacağıq.